Qaynadılmış suda heç bir zərərli maddə qalmır və o daha faydalıdır. Bu fikir tam olaraq doğru deyil. Su qaynadıldıqda onda olan mikroorqanizmlər məhv olsa da kimyəvi çirklənməyə təsir etmir. Yəni qaynama prosesi suda ola biləcək ağır metallar, nitratlar və digər zərərli maddələri təmizləmir. Həmçinin su uzun müddət qaynadıldıqda tərkibindəki bəzi maddələr çökə və sudan ağır, xoşagəlməz dad gələ bilər. Bu isə onun həzmini çətinləşdirir. Qaynadılmış su uzun müddət saxlanıldıqda isə mikrob və toksinlərlə yenidən çirklənmə ehtimalı artır. Təhlükəsiz qablaşdırmada olan su həm təhlükəsizdir, həm də orqanizm üçün vacib minerallarını qoruyur. Belə suyun dadı yumşaq, ətri xoş və təravətli olur. Təhlükəsizliyi təsdiqlənmiş, keyfiyyətli qablaşdırılmış su hər yaşda insanlar üçün optimal seçimdir.